Azərbaycan virusun ən təhlükəli dönəmindən üzü ağ çıxmasına baxmayaraq bu gün çox böyük təhlükə ilə üz-üzədir. Redaktor az xəbər verir ki, bu sözləri millət vəkili Rəşad Mahmudov Az TV-nin çıxışa doğru verilişində qonaq olar­kən deyib. O bildirib ki, Azərbaycanda son 10 gündə Yoluxma sayı kəskin artıb. Son günlər yoluxma sayının artması hökuməti sərt tədbirlər görməyə məcbur etdi. Bu hal belə davam edərsə, təkcə şənbə və bazar günləri deyil, digər günlərdə də sərt tədbirlər tətbiq ediləcək.